Təhsil Nazirimiz Emin Əmrullayevin müavini İdris İsayev Milli Məclisə bir açıqlamayla yadda qalıb. İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində peşə məktəbləri ilə bağlı danışıb və bir məsələ vurgulanıb ki, ürəyaçan səviyyədə deyil peşə məktəblərinin fəaliyyəti. Əksəriyyəti təyinatı üzrə fəaliyyət göstərə bilmir mümkün və məlum səbəblərdən. Biz bu peşə məktəblərinin hazırki durumu ilə bağlı danışacaq. Çünki özüm də xatırlayırsam Fidan, dəfələrlə mövzunu işıqlandırmışıq və bəlli olub ki, Azərbaycanda peşə məktəbləri təmir edilir, peşə məktəbləri müasir texnologiya ilə təmin edilir və müasir standartlara cavab verəcək yaxın gələcəkdə. Yəni, Azərbaycanda olan bütün peşə məktəblərindən söhbət gedir. Bəs nədir indiki məqamda bizi qane eləməyən? Nədir peşə məktəblərini inkişafdan saxlayan? Biz adiyyəti şəxslə danışacaq. Peşə təhsili üzrə Dövlət Agentliyinin direktorunun müavini Ceyhun Kərəmovu studiyamıza dəvət eləmişik. Xoş gəlmişsiniz. Xoş gördük sizi. Ceyhun bəy, doğrudan da ümidlərimiz böyük idi peşə məktəblərinə. Bəlkə də fəaliyyəti hazırki dönəmdə müxtəlif istiqamətlərdə aparılsa belə yenə də uğurlarımız var, amma qənaətbəxş olmayan, bizi qani etməyən tam olaraq nədir, biz nəyi əldə eləyə bilməmişik? Təhsil Nazirliyinin rəsmi şəxsləri tərəfindən gələn bu açıqlamaların əsası nədir? Təşəkkür edirəm peşə təhsilini diqqətdə saxladığımız üçün. Ümumiyyətlə, təhsil bir xidmətdir və cəmiyyətə tələblərinə cavab verən, iqtisadiyyatın tələblərinə cavab verən bir sahədir və əminəm ki, dünyanın heç bir ölkəsində bu sahəyə məsul şəxs və yaxud da cəmiyyətin hər hansı bir üzvündən soruşsanız ki, səviyyədən razısınız, məncə qənaətbəxş olduğunu deyilməyəcək. Eylə də peşə, çünki peşə iqtisadiyyata xidmət edir, peşə təhsili və iqtisadiyyatda texnologiyalar, cəmiyyətin tələbləri durmadan artır və peşə təhsilinin qarşısında əsas məsələ də məhz adaptasiya olmaqdır, uyğunlaşmaqdır. Bugün peşə təhsilinin qarşısında əlbəttə ki, bir çıx çağırışlar var. Stat gətirdiyiniz çıxışla bağlı həmin kontekstdə qeyd olunur ki, peşə təhsil məsələlərinin tarixən bir çox ciddi problemləri olub və bu problemlərdən ən vaciblərindən biri ondan ibarətdir ki, ölkəmizə qarşı Ermənistan tərəfindən təcavüz olunarkən peşə təhsil müəssisələrinin təqribən 80%-i bizim köçkün və qaçqın vətəndaşlarımızın yerləşdirilməsinə xidmət göstərib. Və bugün, günü bugün belə peşə təhsil müəssisələrinin 50%-ində köçkün vətəndaşlarımız yaşayır. Əlbəttə ki, torpaqlarımızın azad olunmasından sonra həm vətənvəllərimizin öz torpaqlarına qayıdışı ilə artıq bu məsələlərin yenidən canlanması şəraiti yaranacaq. Əlbəttə ki, mən qeyd etməliyəm ki, peşə təhsili ilə bağlı son illərdə ölkə rəhbərliyinin qarşımıza qoyduğu hədəflər istiqamətində işlər gedir və deyərdim ki, peşəyə həm maraq artır, həm peşə təhsilinin əhatə dairəsi artır, həm də keyfiyyət artır. Peşəyə marağın artmasını rəqəmlərlə göstərsək, son 3 ildə peşə təhsil müəssisələrinə qəbul zamanı müraciət 30%-dən çox artır hər il əvvəlki illə müqayisədə. Peşə təhsil müəssisələrinə qəbul olunan tələbələrin sayında da son 2 ildə əvvəlki illərlə müqayisədə 12-15% arası artım mövcuddur və bu ildə biz bunu nəzərə alaraq peşə təhsil müəssisələrinə qəbulu 23 minə yaxın biz qəbul planı hazırlayırıq və təqdim olunacaq dövlət qurumlarına təsdiq üçün. Eyni zamanda qeyd etmək lazımdır ki, peşə təhsilinin əhatə dairəsinin artması ilə yanaşı biz həm də peşə təhsilinin infrastrukturunu təkmilləşdiririk. Keçən il Bərdə şəhərində çox müasir 1200 yerlik peşə təhsil müəssisəsi açıldı. Bu il biz inşallah payızda Cəlləbad şəhərində müasir peşə təhsil kompleksinin açılışına hazırlaşırıq. Növbəti il üçün biz Lənkəranda çox müasir peşə bir təhsil müəssisəsinin mərkəzinin açılışını planlaşdırırıq və eyni ilə də Bakıda məzmuna gəldikdə isə peşə təhsilinin məzmununu əmək bazarının tələblərinə uyğunlaşdırmaq istiqamətində bir çox işlər görülür. Burada ilk növbədə biz tədris proqramlarının, təlim proqramlarının keyfiyyətinin artırılması istiqamətində fəaliyyət aparırıq. Bu nə deməkdir? Bu o deməkdir ki, biz hazırladığımız ixtisas üzrə proqramları işə götürənlərin birbaşa tələblərinə uyğunlaşdırmaq istiqamətində işləyirik və bu prosesdə bizimlə yanbayan, çiyin-çiyinə ilk növbədə işə götürənlər olmalıdır.
Və fikrimcə, əgər biz peşə təhsilinin inkişafından danışırıqsa, burada yalnız bir qurum deyil, cəmiyyətdə olan maraqlı tərəflərin burada iştirakını bir növ həvəsləndirməliyik və onları da bir növ bu stolun arxasına dəvət etməliyik. Çünki peşə təhsili digər təhsil pillərindən fərqli olaraq öz məhsulunu, yəni hazırladığı kadrları əmək bazarına daha tez verir. 6 ay, 1 il, 2 il, 3 il ərzində bizim hazırladığımız tələbələr iş yerlərinə göndərilir və dəyər qatır iqtisadiyyata. İndiyəcəm, deyirsiniz, iş yerlərinə göndərilir. Bunun bir araşdırması aparılıbmı və ya statistik rəqəmlər varmı bizim əlimizdəki? Nə qədər adam təhsil peşə məktəbini bitirəndən sonra artıq daimi iş yerləri ilə gedib təmin olunub və nə dərəcədə sizdən göndərilən tələbələrdən həmin o iş yerləri, müəssisələr mi deyim, zavodlar mı deyim, fabriklər mi deyim, onlar razıdırlar. Yəni, bunun bir araşdırılması aparılır, yoxsa tələbə bitirdi, getdi və salam? Əlbəttə, araşdırılması aparılır. Biz həm peşə təhsil müəssisələri məzunlarının məşğulluğu istiqamətində araşdırma aparırıq, yəni məlumatlar toplanılır. Həm peşə təhsil müəssisəsini bitirən məzunların iş yerində onların göstərdiyi nəticələrlə maraqlanırıq və eyni zamanda bizim adətən ölçdüyümüz, yəni hamı cəmiyyətin adətən ən verdiyi suallar olur ki, peşə təhsili işə götürülürmü? Biz son illərdə və gələcəyə doğru getdikcə biz həm də istəyirik ki, peşə təhsil məsələlərini bitirənlər həm də iş yaratsınlar, iş yerləri yaratsınlar, sahibkarlıq fəaliyyəti ilə məşğul olsunlar. Məşğulluq statistikasına gəldikdə son bir neçə ildə biz baxırıq, illər üzrə peşə təhsil müəssisəsini bitirən məzunların təqribən 54%, 55% ilk 6 ay ərzində məşğulluq baxımından məşğul olan əhali qrupuna aid edilir. İşə düzəlmə faizinə əgər biz konkret baxsaq, bu müəssisələr üzrə və ixtisasdan asılı olaraq dəyişir. Və yadda saxlamaq lazımdır ki, peşə təhsil müəssisələrinin əsas işi təhsilin keyfiyyətini, məzmunu və formasını dəyişməklə əmək bazarına daha uyğun kadrlar hazırlamaqdır. Və biz son illər çox müasir yeni iş yerində öyrənmə mexanizmlərini tətbiq edirik. Bəzən buna dual təhsil də deyilir, ikili təhsil, yəni təhsil müddətinin yarısından çoxunu təhsil müddətində tələbə iş yerində keçirir. Biz keçən il pilot olaraq 6 qrup, yəni 120 nəfər şagirdin, tələbənin bu formada təhsilinə başladıq. Amma bu il üçün planımız təqribən 45-50 qrup, yəni 1000-ə yaxın tələbəni biz 50-dən çox şirkətlə razılaşma əsasında il ərzində təhsillərinin yarısından çoxunu iş yerində keçirməklə bilik verməsi istiqamətində iş aparırıq. Şirkətlər bəs əməkdaşlıq etməkdə maraqlıdırlarmı? Həmin peşə məktəbini bitirən şəxsləri öz iş yerlərinə cəlb etsinlər, təbii ki, onların həm işindən faydalansınlar, həm də onlara yaxşı vəsait ödəsinlər. Çünki mən kifayət qədər insan tanıyıram, ali təhsil almayıb, bəlkə də peşə məktəbinə yönəlmək istəyir, amma düşünür ki, mən oranı bitirdikdən sonra işlə təmin olunsam belə, ali təhsilim olmadığına görə mən kifayət qədər əmək haqqı ala bilməyəcəm. Bu tendensiya var, ölkəmizdə olub. Yəni, insanlar, hamımızın, yəni ki, həm ailələrində, həm ətrafımızda insanlar var ki, ali təhsilin həyatda uğur formulu üçün ən vacib bir faktor olduğunu düşünürlər. Amma bu dünyanın bir çox ölkələrində belədir, əksər ölkələrdə belə deyil. Bizdə də dəyişmə tendensiyalarını biz görürük. Çünki sir deyil ki, çoxlu tələbələr var ki, ali təhsil müəssisələrini bitirirlər, amma iş yeri tapmaqda çətinlik çəkirlər. Çünki onların iş yerində tələb olunan bacarıqları, praktiki səriştə və vərdişləri yoxdur. Və bu baxımdan, bayaq da qeyd elədiyim kimi, həm peşə təhsil müəssisələrinə olan qəbula müraciətlərdə artım onu göstərir ki, həm valideynlər, həm də tələbələr rasional olaraq başa düşürlər ki, əmək bazarının tələb etdiyi bacarıqları peşə təhsilində əldə etmək olar. Və biz həm proqramların keyfiyyətini artırdıqca, həm yeni, müasir peşə təhsil müəssisələri yaratdıqca görürük ki, həm bura gələn tələbələrin marağı artır əlbəttə ki, işə götürənlər bizimlə daha yaxından işləməyə maraq göstərirlər. Çünki günün sonunda peşə təhsilinin inkişafında ən çox maraqlı olan məhz biznesdir, yəni işə götürənlərdir. Çünki peşə təhsili
ilk addımını atacak işçilerin hazırlanması için esas ünvandır. Ben eğer... hem de niye bu sualı ünvanlayırım? Çünkü mesela boş iş yerlerine, vakansiyalara bakanda qeyd edirlər. 3 il təcrübəsi olsun, 5 il təcrübəsi olsun, ali təhsil mütləqdir. Ali təhsil yoxdursa orada daha aşağı əmək haqqını qeyd edirlər. O nəzərdən baxıram məsələyə həm də. Əlbəttə ki, ali təhsil alan şəxs həm başladığı işdə daha yuxarı pillədən işə başlayır, ilk iş yerinə qədəm qoyur. Peşə təhsili ilə başlayanlar bəzi hallarda daha aşağı maaşla başlayır. Bu normaldır. Bu dünyanın hər çox bir çox ölkəsində belədir. Amma belə davam eləmir. Amma uzun müddətdə belə olmur. Uzun müddətdə çünki əgər bizdə əvvəllər belə idi ki, insanlar peşə təhsilindən sonra ali təhsilə keçid imkanının olmadığını düşünürdülər. Bir növ peşə təhsilinin o son nöqtə uğura aparan yol kimi görmürdülər. Və xüsusən də ali təhsil baxımından. Amma keçən ildən başlayaraq biz yüksək texniki peşə proqramlarını yaratdıq. Yüksək texniki peşə sahəsində əgər vətəndaşımız gəlib təhsil alırsa və ondan sonra ali təhsil müəssisəsində oxumaq istəyirsə, onun əldə etdiyi subbakalavr dərəcəsi ona imkan verir ki, o ali təhsil müəssisəsinə daxil olub təhsil alsın və eyni zamanda onun peşə təhsil müəssisəsində aldığı kreditlər də tanınsın ali təhsil müəssisəsi tərəfindən. Bu fikrimcə bizim peşə təhsili üçün xüsusi bir hal idi. Keçən il biz başladıq. Keçən il biz 850 tələbə götürmüşdüksə, bu il üçün plan 900-ə yaxın tələbəni qəbul etməkdir. Qəbul şərtləri, Rəhman sualın varsa ünvanlarda? Var, amma sənin sualına sor. Qəbul şərtləri barədə də soruşardıq. Qəbul bizim üçün əslində qalsa yay bizim üçün həm məzunların məktəbdən necə deyim, məzun olması ilə əlamətlərdirsa, eyni zamanda qəbulun planlaşdırılmasının bizim üçün əsas hadisələrdən biridir. Qəbul şərtləri artıq son 3 ildir ki, biz qəbulu mərkəzləşdirilmiş formada həyata keçiririk və vətəndaşlarımız peşənin həm ilk peşə, həm texnik, həm də yüksək texniki peşə təhsili üçün, müraciət üçün tələb olunan sənədlər haqqında bizim portal.edu.az saytında məlumatlar daimi yenilənir. Bura əgər atestat, 9-cu sinifi bitirmə haqqında sənəd, bəzi hallarda şagirdlərin kollejlərə verdikləri imtihan nəticələri və digər bir çox sənədləri var. Amma peşə təhsilinə qəbul bugün kifayət qədər asandır və dövlətin də dövlət hesabına peşə təhsili alanların sayına dövlət get-gedə bu sahədə daha çox vəsait ayırır. Yəni, bugün də peşə təhsilində təhsil alan tələbələrin demək olar ki, 90%-dən çox hissəsi hələ də dövlət hesabına maliyyələşir. Ceyhun bəy, hazırda hansı ixtisaslara tələbat daha çoxdur? Bu əsas suallarımızdan biri. İkincisi, adını çəkəcəyiniz ixtisasları tədris edən kadrların yetişdirilməsi prosesi hansı yerdədir? Yəni, onları kimlər tədris edir? Çox vacib sualdır. Ən çox ehtiyac olan peşələr var ki, tarixən həmişə bunlara ehtiyac böyük olub. Məsələn, aşbaz dediyimiz ixtisas ölkənin bütün rayonlarında olan peşə təhsil məsələndə ən çox müraciət olunan peşə ixtisasıdır. Eyni zamanda bir çox sahələr var ki, kənd təsərrüfatı sahəsində. Bura avtomobil diagnostikası və avtomobillərin təmiri istiqamətində ixtisaslar. Son bir neçə ildə bizim IT və kompüter yönümlü ixtisaslarımız var ki, o ixtisaslara tələblər artır. Yenə də peşə təhsil müəssisəsinin harada yerləşməsindən çox şey asılıdır. Yəni, şəhərdə, Bakı şəhərində olan müəssisələrimizin bir çoxunda həm sənaye, həm xidmət istiqamətində ixtisaslar var. Son 3 ilin biz dinamikasına baxsaq, xidmət sahələri, xüsusilə hotelçilik sahəsində olan ixtisaslara maraq həddindən artıq çoxdur. Eyni zamanda sualınızın ikinci hissəsi o çox vacib peşə təhsil müəssisələrində olan müəllimlərlə bağlı idi. Peşə təhsil müəssisələrində müəllimlərin, kadrların potensialının hər gün artırılması bizim qarşımızda üçün əsas çağırışlardan biridir. Çünki təhsil o vaxtı keyfiyyətli olur ki, təhsil verən keyfiyyətli olsun. Bizim halımızda işə götürənin istədiyi kadra hazırlamaq üçün həm müəllimin pedagoji bacarıqları ilə yanaşı, həm də texniki bilikləri olmalıdır. Biz müəllimlərin işə qəbulunu hər il mərkəzləşdirilmiş formada son 2 ildə aparırıq. Bu ildə yay aylarında biz müəllimlərin işə qəbulunu elan edəcəyik.
mərkəzləşdirilmiş qaydada test imtihanı ilə. Eyni zamanda biz bu ildən dual dediyim o keçən ildən dual proqramların tədrisində biz özəl sektorda fəaliyyət göstərən mütəxəssisləri dəvət edirik. Onları da əməkdaşlıq etdiyimiz şirkətlərin, qurumların texniki işlərini də peşə təhsilində müəllim kimi işləməyə dəvət edirik. Və əlbəttə ki, sistemdə olan müəllimlərin ixtisas artırılması təlimlər istiqamətində. Bu sadə bir misalı vurğulayım, bizim üçün çox vacibdir. Qardaş Türkiyə Cumhuriyyəti ilə biz çox yaxından əməkdaşlıq edirik. Keçən il biz peşə təhsili sahəsində olan bir çox həm idarə edici, həm müəllimləri Türkiyəyə ezamiyyətə göndərdik. Onların təcrübəsi ilə maraqlanır və bu hal-hazırda danışdığımız anda biz artıq yeni qrupların Türkiyəyə gedib ixtisas artırma kurslarında iştirakı istiqamətində fəaliyyət aparırıq. Ceyhun bəy, biz sizə çox minnətdarıq. Çox dəyərli bir söhbət alındı. Ümid edirik ki, bizi izləyən tamaşaçılar da maarifləndirdilər. Ali təhsili olmayanlar və təhsil almaq istəyənlər peşə təhsili istiqamətində də yararlana bilərlər. Biz minnətdarıq sizə. Çox sağ olun. Çox sağ olun. Peşə təhsili üzrə Dövlət Agentliyinin direktoru müavini Ceyhun Kərəmov studiya qonağımız idi. Peşə təhsili ilə bağlı vəziyyət qənaətbəxş qiymətləndirilmirdi. Bununla bağlı Təhsil Nazirliyinin rəsmilərinin açıqlaması oldu. Biz bunun üzərindən müzakirə apardıq. Eyni zamanda hazırda peşə məktəblərinin fəaliyyəti, orada dərs deyən müəllimlərin, mütəxəssislərin hazırki təhsil səviyyəsi və digər istiqamətlər də, qəbul şərtləri də dəyərləndirildi.